Xoca filmini izləməyimiz heç də təsadüfi deyil. Bugün vətən tarixinin ən qanlı səhifələrindən birini yaşayırıq. Qarabağın tacı, milli mədəniyyətimizin beşiyi 21 ildir ki, düşmən əlindədir. Bu illərin ağrı acısını, dəhşətini indi də yaşayırmış kimi hər il Şuşanı itirməyimizin il dönümünü yad edirik. Yad edirik ki, o illərin ağrı acısını indi də yaddan çıxarmayaq. Çünki Şuşada məhv edilmiş din sakinləri həmin o dəhşətli 8 may tarixini unutmayaq, yadlaşmayaq. Çünki bu şəhər indi erməni daşnaqlarının tapdağı altında inləyən, haray qoparıb bizi intiqama səsləyən, azad olunacağı günü gözləyən Şuşadır. Sizləri Azərbaycan Respublikasının azadlığı, müstəqilliyi uğrunda şəhid olan bütün soydaşlarımızın ruhunu bir dəqiqəlik sükutdə yad etməyə, ardınca dövlət himninin oxunmasına dəvət edirəm. İşğal nəticəsində 480 günahsız vətəndaş qətlə yetirildi. 600 nəfər yaralanıb. 22 min nəfər öz doğma yurd yuvalarından didərgin düşüb. Əsir götürülmüş 68 soydaşımızın taleyi barədə bugünə qədər heç bir məlumat yoxdur. Şuşa, Qarabağın tacı, Azərbaycan mədəniyyətinin beşiyi, dünya mədəniyyətinə böyük töhfələr vermiş bir şəhərdir. Bugün hər bir Azərbaycanlının borcu bugünü unutmamağa çalışmaqdır. Onun daim yaddaşlarda qalması üçün bacardığını əsirgəməməkdir. Qafqaz Universiteti hər il olduğu kimi, bu ildə Heydər Əliyevin anadı olmasının il dönümü münasibəti ilə müxtəlif nominasiyalar üzrə ilin adamını seçib. Çoxsaylı tələbələrin sərbəst seçilməsi əsasında rejissor Vahid Mustafayev Xoca filminə görə yekdilliklə ilin rejissoru adına layiq görülüb. Mustafayev Vahid Fuadoğlu 4 sentyabr 1968-ci ildə anadan olub. 1996-cı ildə Aynes Müstəqil Yayın və Media Şirkətinin 2001-ci ildən Aynes Şirkətlər Qrupunun sədri və prezidentidir. Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Tərəqqi Ordeni ilə təltif olunub. Bugünkü mərasimdə bizim aramızda olan Vahid Mustafayev Mədəniyyət Şöbəsi Media Klubu ilə dost və məsləhətçidir. Xocalı faciəsi günlərində Xoca filmin nümayişi ilə başlayan bu dostluq artıq peşəkar əməkdaşlığa çevrilmişdir. Heydər Əliyevin anadı olmasının il dönümü münasibəti ilə keçirilən tədbirdə Vahid Mustafayevin adından media klubuna fotoaparat hədiyə olunmuşdur. Vahid Mustafayev Xocalı faciəsinin 20-ci il dönümünə həsr olunan Xoca filminin rejissorudur. Onun 2012-ci ildə faktlar əsasında ekranlaşdırdığı filmdə hadisələr Bakıda və Xocalıda paralel şəkildə baş verir. Özünüz də izlədiniz. Hadisələrin 21 il keçməsinə baxmayaraq, Xoca filmi bugün də tarixi faciə barədə çəkilmiş ilk bədii film olaraq qalacaq. Fevralın 25-26-sına keçən gecədən bəhs edir bu film.
Mərasimdə iştirak edən Ayna Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayevi salamlamaq və ürək sözlərini demək üçün Qafqaz Universitetinin rektoru, professor, doktor Ahmet Sanus bəyi kürsüyə dəvət edirik. Çox hörmətli Vahid Mustafa bəy, aziz professor müəllim heyəti və gələcəyimiz olan siz dəyərli tələbələrimiz. Bugün bu filmi seyredincə gözyaşlarımı tutamadım. Bir soykırım. Yani bari savaşmışsınız, şu çocukları, kadınları bırakın değil mi? Bu kadar vahşilik olur mu? Bu Hocalı da böyle oldu. Bugün 21 yıl önce katledilen Şuşa'da da aynı şeyler oldu. Çok değerli arkadaşlar, gerçekten her zaman güçlü olalım. Çok çalışalım. Bizim bileğimizi hiç kimse bükemesin. Hatta bir mazlum olsa bile bize başvursun, bize başvursun. Gerçekten Türk milleti insaflıdır, merhametlidir. Bu merhametimizi dünyamızın her tarafına salalım. Ama bugün bilgi çağındayız. Lütfen sizden rica ediyorum. 80 balı beğenmeyin. 90'ın üzerinde ballar alın. Bütün dünyada ne bulunacaksa, ilmi keşifleri kim yapacaksa lütfen sizler yapın, bizler yapalım. Ben özellikle istirham ediyorum. Ne kadar güçlü olursak, teknolojide ne kadar güçlü olursak o kadar iyi olacak. Ben bu film içinde, gerçekten bu bedi film içinde çok teşekkür ediyorum. Sanki Şuşa'nın içinde ben savaşıyordum. Yani yerimde de duramadığımı söyleyebilirim. Rejisörü Vahid Mustafayev'e ve onun çok değerli aktör arkadaşlara ben özellikle hususiyle teşekkür ediyorum. Aynı zamanda şunu da ifade edeyim. Bu değişik farklı dillerde de yayınlansın. Tamam, bu bizim kaybımızdır, itiğimizdir ama neticede biz hala da bu soykırımı anlatamadık. İşte soykırımın bir göstergesi. Ben bu filmi hazırlayanlara çok teşekkür ediyorum. İlk kez oldu 20 yıl sonra. İnşallah bunlarla ilgili olarak, tarihimizle ilgili olarak, çünkü tarihten ders alırsak bir daha böyle bir duruma düşmeyiz. Allah rahmet eylesin herkese. Sağ olun. Bilin rejissorun nominasiyasının təqdim olunması və ürək sözlərini söyləməsi üçün Ayna Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayevi və filmin yaradıcı heyətini səhnəyə dəvət edir. Bir de şunu da ifade edeyim. Siz gençlere de ben teşekkür ediyorum. Yani bu filmi rejisörümüzü kıymetlendirdiniz. İlim rejisörü olarak seçtiniz. Yani bu gerçekten sizin tarihe olan hassasiyetinizi de gösterir. Ben sizin adınızdan, yine bizim kendi talebelerimiz adından bu ödülü takdim etmek istiyorum. Senato'dan çıkan bir karar. Sizin kararınızı biz Senato'da onaylıyoruz.
Bunun bir şeyini, bir örneğini size takdim ediyorum. Aynı zamanda diğerini getirir misiniz? Belgenin aslını. Evet. Belgenin aslı bu. Bu senatoda ve bizim kendi imzamızla verilen belge. Bunu bir hatıra gibi, bunu da bir belge gibi sizlere takdim edeceğiz. Sağ olun. Burada Sağlık'ın 20 yıllığını gösteren bir kitap. Burada iki büyüğümüz var. Mustafa Kemal Atatürk ve Haydar Aliyev. Bunların da ruhları şad olsun. Sayın Başkanımız, Rektörümüz Ahmet Bey ve profesörler, hanımlar ve cenablar, teşekkür ederim her şeye göre ve her şeyden evvel sizin bütün sözlerinize katılıram. Filmin çekilişinde iştirak eden bütün aktör heyetini ve bizim çekiliş grubumuzu da hesap edirəm ki, onların da mənim simamda hamısının adı çəkilir. Onlara təşəkkür edirəm. Sizə təşəkkür edirəm ki, bu filmi çəkməyə məni bir növ vadər və məcbur etdiniz. Üzr istəyirəm ki, bu filmin çəkilişindən biraz gecikdik və 20 il sonra çəkdik. Düşünürəm ki, bundan əlavə çəkiləsi filmlər çoxdur. Azərbaycan tarixinin bir çox hadisələri hələ pərdə arxasında qalıb. Bizim qəhrəmanlarımız, şücaət göstərən oğul və qızlarımız hələ özlərinin qeyrəti haqqında ən azı öz millətinə heç bir mesaj yollamayıb və Sayın Rektorun sözlərinə qatılıram, xahiş edirəm sizdən 80, 90, 100 balla oxuyun ki, bizim qeyrətimiz çatmadığı işi siz görün. Bizim nəslimiz çox təəssüf ki, torpaqları bıraxdı. İnşallah siz və bizlə birlikdə imkanımız olsa bu torpaqları geri götürərik. Təşəkkür edirəm, çox sağ olun. İlim rejissörün anlaşçısının qalibi Vahid Mustafa'ya teşekkür edir ve mərasimi sonlandırır. Ben aslında bu filmi seyretmiştim ama burada farklı bir gözle de inceledim. Gerçekten bu film kendini hissettiriyor. Yani kendini hocanın içine çekiyor. Bu çok çok önemli. Bunu başarmışlar. Ben tebrik ediyorum. Bunu belki bazı bizim Amerikan filmlerinde görüyoruz. Yani hissettiriyor. Şunu söyleyelim. Amerika'nın en büyük başarısı nedir denildiği zaman onun Hollywood'u. Düşünebiliyor musunuz? Bu da bizim Hollywood'umuz olacak. Yani bu da bizim dışarıya doğru tebligat aparması açısından çok çok önemli olarak görüyorum. Ben tebrik ediyorum ki bu kadar güzel bir kino seçilmiş. Ve öğrencilerimiz, talebelerimize ben güveniyorum. Onlar yanılmazlar. Ve yanılmadıklarını da gösterdiler. Sağ olun, teşekkür ederim. Bundan evvel de bu hocanın hakkında neçe mükafatlar alıp ödülleri çoktur. Bu ödülün özelliği nelerdir? Her şeyden evvel ben Qafqaz Üniversitesi'nin rehberliğine ve tələbələrinin təşəkkürümü bildirmək istəyirəm. Bu günlərin faciəvi bir gündə, Şuşanın alınması gündə
bu tədbiri keçirtmək çox vacib və mühüm bir hadisədir. Bilirsiniz, film çəkiləndə iki nəsil üçün çəkilmişdi. Bir bizim nəslimiz üçün, mənim mesajım o idi ki, görün biz nə itirmişik və gənclər üçün. Orada onlara mənim mesajım ondan ibarətdir ki, baxın, görün, sizdən qabaq olanlar necə qeyrətli və şücayətlidirlər, onlara oxşayın. Və bu günləri mən gördüm ki, onlar o mesajı aldılar və burada yığışan tələbələrin simasında mən qeyrət gördüm, şücayət gördüm və vətənə sevgi gördüm. Düşünürəm ki, belə bir qeyrətlə torpaqlarımız çox düşmən tapdağında altında qalmayacaq. Təşəkkür edirəm.